Salam, sabahınız xeyir, yeni gününüz xeyirli, uğurlu olsun. Gözəl sürprizlərlə bir gün yaşayasınız. Salam, sabahınız xeyirli olsun, əziz və çox dəyərli tamaşaçılarımız. Xoş gördük hər birinizi məhz bax bu gündə, həftənin artıq cümə günüdür. Bugün, sonuncu iş günü demək olar. Əlbəttə ki, sonuncu iş günüdür və bu gündə sizlər üçün çox maraqlı bir veriliş hazırlamışıq və ən əsası çox maraqlı qonaqlar olacaq. Və ilk olaraq onu qeyd etmək istəyirəm ki, qısa olaraq bugün verilişimizdə nələr olacaq? Anonslar. Nələri izləyəcək? Buna əlbəttə ki, anonslardan biləcək. Odur ki, vaxt itirmədən keçək anonslarımıza. Respublikamızın regionları yeni ilə hazırlaşır. Bu il bölgələrimizdə turistləri hansı sürprizlər gözləyir? Ölkəmizə ilk dəfə olaraq dizel sərnişin qatarları gətiriləcək. Bu qatarlar digərlərindən nə ilə fərqlənəcək? Hara gedək rubrikası bu dəfə tamaşaçıları Lahıca dəvət edəcək. Yəqin ki, bu günü dünyanın əksər ölkələrində səbirsizliklə gözləyənlər var. Xüsusən də alış-veriş alüdəçiləri günün əhəmiyyətini hər kəsdən çox bilir. Çünki istədikləri, arzu etdikləri məhsulu bu gün nə az, nə çox, düz 80% endirimlə əldə edə bilərlər. Günay, sən yəqin ki, Qara Cümə gününü nəzərdə tutursan ki, bu hər il noyabr ayının sonuncu cümə günündə baş verir ki, bütün dünyada böyük ticarət mərkəzlərində çox böyük endirimlər həyata keçirilir və hər bir kəs də bax bundan doyunca yararlanır, belə deyim. Xüsusi olaraq bu gün üçün hazırlaşanlar da var. Bəli. Və onu qeyd edeyim ki, bax bu ticarət mərkəzlərində çox böyük bir izdiham olur. Doğrudan da bəzi yerlərdə hətta hücum çəkirlər ora. Onları da izləyəcək, amma indi isə bəs görəsən bugün daha hansı hadisələrlə zəngindir, tarixə səyahət etmək istəyənlər sizlər üçün təqvim rubrikası gəlir. ...1580-ci ilin bu günündə Francis Drake dünya səyahətini başa vuraraq vətənə dönüb. Məşhur ingilis dənizçisi səyyah Drake yer kürəsinin ətrafına dolanan ikinci dənizçidir. İlk dünya səyahəti isə Fernando Magellan tərəfindən həyata keçirilir. 1867-ci il noyabrın 29-unda Nikolay Przewalski Mərkəzi Asiyanın bilinməyən yerlərinə səyahətə başlayıb. Bu səyahət nəticəsində 2 il ərzində buranın topoqrafik xəritəsini yaradıb, yeni növ flora və faunanı aşkara çıxararaq onları təsnifatlandırıb. Sonralar onun adı ilə adlandırılan Przewalski atlarını da məhz bu səyahət zamanı aşkar edib. 1899-cu il noyabrın 29-unda Barcelona futbol klubunun əsası qoyulub. Juan Hamper tərəfindən yaradılan bu klub Britaniya, İspaniya və İsveçrəli oyunçulardan ibarət olub. Klubdan da artıq divizi ilə yaradılan Barcelona tezliklə Kataloniyanın rəmzlərindən birinə çevrilib. Barcelona yarandığı gündən etibarən ölkə daxili çempionatlarda heç zaman aşağı liqaya düşməyən 3 klubdan biridir. 1929-cu ilin bu günündə ilk dəfə Cənub qütbü üzərindən təyyarə ilə uçuş həyata keçirilib. Amerikalı təyyarəçi Richard Byrd'ün həyata keçirdiyi uçuşun köməyi ilə Antarktidanın coğrafi xəritəsi təşkil edilib. Bu ekspedisiya nəticəsində aşkar edilən Sidli dağının sonralar qitənin ən yüksək vulkanı olduğu təyin edilib. 29 noyabr Qara Cümə günüdür. Alış-veriş sevənlərin səbirsizliklə gözlədiyi bu gün boyu məşhur şirkətlər öz məhsullarını 80% güzəşlə təqdim edir. İlk dəfə 1966-cı ildə keçirilən Qara Cümə günü artıq dünyanın əksər ölkələrində qeyd olunur və hər il noyabrın sonuncu cümə gününə təsadüf edir. ...1986-cı ilin bu günündə məşhur aktyor Cary Grant vəfat edib. Oğrunu tutmaq, Filadelfiya əhvalatı, Get, amma qaçma kimi filmlərdə rol alan aktyor ifasındakı incə yumor hissi və səmimiliyi ilə tamaşaçıların qəlbinə yol tapıb. Ən uğurlu tərəf müqabillərindən danışarkən Audrey Hepburn-i xüsusi qeyd etmək lazımdır. Cary Grant'ın sonuncu uğurlu filmləri sırasında aktrisa ilə çəkildiyi filmlərin xüsusi yeri var.
2001-ci ilin bu günündə Böyük Britaniyanın məşhur rock musiqiçisi The Beatles qrupunun üzvü George Harrison dünyasını dəyişib. George Harrison rock musiqiçi olmaqla yanaşı bir çox mahnıların müəllifi kimi də tanınıb. Qrup dağıldıqdan sonra solo kariyeraya başlayan musiqiçinin ilk albumu musiqi çartlarında ən yüksək yerləri tutub. Harrison bütün dövrlərin 100 ən görkəmli gitaraçıların siyasında 21-ci yeri tutur. Boyakarlıq sənətinin parlaq nümayəndəsi mövzu və janr zənginliyi, bədii forma əlvanlığı və estetik kamilliyinə görə bütün zamanlarda öz fərqliyi ilə seçilən rəssam Tahir Salahovu belə təsvir etmək olar əlbəttə. Rəssamlıq sənətinə verdiyi töhfələrə görə şərəf, şöhrət ordenləri, İstiqlal ordeni, UNESCO-nun Picasso medalına layiq görülüb. Milli Rəssamlıq Məktəbinin ən parlaq nümayəndələrindən olan Tahir Salahovun bugün doğum gündür. Və onu qeyd etmək istəyirəm ki, mən ümumiyyətlə Tahir Salahovun sənət işlərini hazır, doğrudan da çox böyük dahi bir sənətkardır və çox sevindirici fəxrlə qeyd etdiyim bir məqam var ki, bu yaxınlarda xaricdə oldum və adi restoranların birində belə hətta stolun üstündə bir jurnal var idi ki, həmin jurnalın üstündə məhz Tahir Salahovun şəkli idi və bu məni doğrudan da bu mənim üçün çox fəxrli bir hadisə idi və bunu görüb də paylaşmışdım. Eyni zamanda onu qeyd etmək istəyirəm və əlbəttə ki, bugün Tahir Salahovun doğum günüdür. Məsələ, bax, bununla bağlı əməkdaşlarımız gözəl bir material hazırlayıblar. Gəlin, onu bir gəzdiyək. Yaradıcı insanların əsərlərində zamanın portretini, dövrün mənzərəsini görmək olar. Azərbaycan rəssamlıq sənətinin layiqli nümayəndələrindən olan Tahir Salahov da belə şəxslərdəndir. Rəssamın kətan üzərində fırçaya aldığı hər bir əsər nadir sənət nümunəsi kimi dəyərləndirilir. Tahir Salahov 1928-ci il noyabrın 29-unda Bakıda anadan olub. Təsviri sənətə olan marağı onu Bakı Rəssamlıq Məktəbinə, daha sonra isə Moskva Dövlət Rəssamlıq İnstitutuna gətirib. Tahir Salahovun özünü rəssam kimi sınadığı ilk əsəri də elə tələbəlik dövrünə təsadüf edib. Gecə növbəsindən Qaydanlar adlı əsəri həm də təsviri sənətdə sərt üslub adlanan yeni istiqamətin ilk nümunələrindən hesab edilir. Tahir Salahovun yaratdığı əsərlər janr zənginliyi, estetik kamilliyi ilə səciyyələnir. Daha çox tünd rəngin çalarlarına müraciət edən rəssam bu üslubda fikrini kətan üzərində ustalıqla ifadə edə bilib. Sənətkarın fırçasının məhsulları olan Abşeron qadınları və Aydan tabloları, Köhnə Bakı, Atəşgah, Xəzər bugün və Qız qalası kimi ölkəmizin mənzərəsini əks etdirən əsərləri təsviri sənətin qiymətli inciləridir. Bu əsərlərin hər birində rəssamın rəng dünyasının fəlsəfəsi sanki insanı öz sehrinə salır. Rəssamın son dövr yaradıcılığında isə portret janrı daha çox üstünlük təşkil edir. Bəstəkar Dmitri Şestakoviçin, Rəsul Rızanın, Fikrət Əmirovun, Qara Qarayevin portretləri istər peşəkarlar, istərsə də sənətsevərlər tərəfindən böyük maraqla qarşılanıb. Tahir Salahovun portret janrında yaratdığı ən mükəmməl əsərləri isə Ulu Öndər Heydər Əliyevin portreti və Mstislav Rostropoviçin monumental portretləridir. Bu əsərlərdə düşüncənin sözsüz ifadəsi ustalıqla əks olunub. Ümumilikdə isə Tahir Salahovun hər bir əsəri nəinki ölkəmiz, bütünlükdə dünya təsviri sənətinin nümunələrinin sırasındadır. Məhz buna görə də Milli Rəssamlıq Məktəbinin ən parlaq nümayəndəsi olan Tahir Salahov UNESCO kimi mötəbər təşkilatın Picasso medalına layiq görülüb. İlham Nazirqızı, Fidan Cəfərova, ATV Səhər. Respublikamızın regionları yeni ilə hazırlaşır. Bu il bölgələrimizdə turistləri hansı sürprizlər gözləyir? Birazdan. Bəli, tamaşaçılar, bugün təqvimdən də gördük ki, Qara Cümə günüdür və dünyanın bütün nöqtələrində bu günü səbirsizliklə gözləyənlər olur və hətta dükan və mağazalara hücum edirlər, bir-birinin əlindən malları belə alırlar, qopardırlar və doğrudan da çox möhtəşəm kadrlar ortaya gəlir. Bəli, bu görüntülər kənardan o qədər maraqlıdır ki, gülmədən izləmək olmur. Biz də bu görüntülərdən ibarət kiçik bir sujet hazırlamışıq. Gəlin, birlikdə gülək.
belə zamanşaçılar da oradan da çox gülməli kadrlardı və çox maraqlıdır ki, insanlar bir-birini doğrudan da məhz bu alışverişə görə. Bəlkə deyək, evlərinə məhsullar lazım deyil, sadəcə olaraq o sadəcə indirim psixologiyası ilə düşünürlər. Dəyərindən də ucuz qiymətə olması insanları doğrudan onu almağa məcbur edir. Bəlkə indirim var, gedib almaq lazımdır. Deyəsə, biz də devam edirik. Artıq 2019-cu ili geridə qoymağa sayılı günlər qalır. Kommunal qurumlar həm qarşıdan gələn soyuq havaları nəzərə alaraq, həm də ilin tədbirlər planına yekunlaşdırmaq üçün ciddi tədbirlər görürlər. Belə qurumlardan biri də Azərişıq Açıq Səhmdar Cəmiyyətidir. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Respublikanın fasiləsiz enerji təchizatının təmin olunması istiqamətində gördüyü işlər davam etdirilir. Cari ilin 10 ayında 32 kənddə yenidən qurma işləri aparılaraq istehlakçıların elektrik enerjisi təchizatının 24 saat dayanıqlılığı və keyfiyyəti təmin olunub. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Tanrıverdi Mustafayevin sözlərinə görə ilin sonuna dək daha 8 kənddə elektrik şəbəkəsinin yenidən qurulması yekunlaşdırılacaq. Son illərdə dağ ərazilərində, dağlı ərazilərdə, Cənub regionunda, Astara rayonunda, Şimal-Qərb regionu, Zakatala rayonunda, Balaçan rayonunda, Qərb regionu, Tovuz rayonu, Daşkəsən rayonu, yəni dağlıq rayonlarda, Şimal regionu, Qusar-Quba rayonlarında, yəni dağlıq ərazilərdə, kəndlərdə elektrik enerji təchizatı yenilənir. Bu, 350-400 minə yaxın istehlakçısının 24 saat dayanıqlı keyfiyyətli elektrik enerji təchizatına gətirib çıxarır. Prezidentin 2019-cu ilin 12 aprel tarixli sərəncamına əsasən, 24 illik fasilədən sonra Astara rayonunun Sekaşen kəndi yenidən elektrik enerjisi ilə təmin olunub. Sərəncama əsasən, Astara rayonunun dağlıq ərazidə yerləşən daha iki ucqar yaşayış məntəqəsi, Digov və Dolu kəndlərinin elektrik enerjisi ilə təchizatını təmin etmək məqsədi ilə Azərişıq bir sıra işlər görüb. Yenidən qurma işləri tam yekunlaşır, yəni orada son 20-25 ildə elektrik təchizatında çox problemlər yaranırdı. Azərişıq əməkdaşlarının əl hesabına yeni yarım stansiyalar orada quraşdırıldı, komplet transformator məntəqəsi quraşdırıldı, dəmir-beton dayaqlar ilə yerlər var, 2 kilometr əl əməyi sayəsində həyata keçirildi. O cümlədən Bakı ətraf kəndlərində, hazırda Məhəmmədi qəsəbəsində, Xırdalan şəhərində, Masazır qəsəbəsində, əhalinin sıx yaşadığı yerlərdə bu islahatlar həyata keçirilir. Müsahibimiz qeyd etdi ki, hava şəraiti imkan verdikcə işlər maksimum tez yekunlaşdırılacaq. Xatırladaq ki, 2019-cu ilin tədbirlər planına əsasən 163 səmtdə yenidən qurma işləri aparılıb. Yetər Kərimli, Şəhriyar Əhmədli, ATV Səhər. Belə istəmaşaçılar davam edir. Azərbaycanın dəmir yoluna yeni qatarlar alınır. Qatarların dördü dizel və elektrik aqregatla işləyən bölgələr arası qatarlar kimi xəttə buraxılacaq. Altısı isə ancaq elektrik enerjisi ilə çalışan bölgələr arası və regional qatarlar kimi işlədiləcək. Yeni qatarlar əvvəlkilərdən texnoloji üstünlüklərinə görə fərqlənəcək təbii ki. Sürətin artırılması ilk əvvəl təbii ki, müasir tipli qatarların gətirilməsi vasitəsilə həyata keçirilə bilər ki, bizim artıq mövcud dəmir yolu infrastrukturunun yaratdığı imkanlar var və bu imkanlarla həmin gətiriləcək qatarların texniki göstəriciləri adekvat olmalıdır, yəni bir-birinə uyğun olmalıdır. Dizel elektrikli ötürücüsü olan qatarlar həm dizellə, yəni generatorun işə salması dizel vasitəsilə həyata keçirilir, sonraki mərhələdə isə elektriklə idarə olunur. Yəni, nəticə etibarilə bu müəyyən mənədə məsrəflərin qabağını alan bir haldır. Yəni, çünki istənilən halda söhbət əgər gibrid qatarlardan gedirsə, yəni gibrid ötürücüsü funksiyasına malik olan qatarlardan gedirsə, bu müəyyən mənada mümkün xərclərin azaldılmasına səbəb olan bir haldır. Hara gedək rubrikası bu dəfə tamaşaçıları lahıca dəvət edəcək. Efirimiz davam edir. Elçin, mənə maraqlı, sən origami haqqında nəsə işitmisən? Sənə tanış gəlir bu söz. Origami mən bildiyimə qədər kağızdan figurlar düzəlirlər. Səhv etməmsə buna deyirlər. Bəli, düz deyirsən. Bəs ümumiyyətlə bilirsən bizim bu yağışlı havalarda ən böyük qurtarıcımız olan çətirlər nə vaxt və harada yaranıb, yarama tarixini bilirsən? Açığı deyim, yox.
Bəs yaxşı, onu da bilmirsən. Bəs bu qələmon, onun haqqında nəsə məlumatın var? Ay günah, səhər-səhər bu məlumatları sən haradan toplayırsan və qeyri-adi. Bəs məsələn, özüm oradan-buradan suallar verəm ki, görüm sən nələri bilirsən, nələri bilmirsən, amma aydın oldu ki, çox qədər də məlumatlı deyilsən. Məncə, gəlin birlikdə. Çox maraqlı, sən özün məlumatları bilirsən. Əlbəttə, mən çünki tez-tez oradan-buradan rubrikasına baxıram və məsləhət görəm ki, gəl birlikdə izləyək, görək və qeyri-adi məlumatlara sahib olaq. Origami, Yaponca ori, qatlamaq, qami kağız sözlərinin birləşməsindən əmələ gəlib. Çin mədəniyyətdən məxsus sənətdir. Bu, kvadrat şəkilli kağız parçalarını kəsmədən və yapışdırıcıdan istifadə etmədən qatlayaraq müxtəlif fiqurlar düzəldilir. Kəsmənin istifadə olunduğu növ isə kriqami adlanır. Çində bu sənət 1-ci və ya 2-ci əsrdə meydana gəlib. Yaponiyadakı ilk nümunələrə isə Xeyan dövründə rast gəlinir. Bu dövr Yaponiyanın qızıl çağı adlanır. Kağız qatlama sənətindən festival və mərasimlərdə görüntü bəzək məqsədi ilə istifadə olunub. Ağ kağız gizli və müqəddəs elementləri saxlamaq məqsədi daşıyıb və hələ də bəzi mənbələrdə bu adət ənənələr qalmaqdadır. Əsas Edo dövründə origami sənəti inkişaf edib və xalq tərəfindən də bu bir əyləncə sənəti olaraq mənimsənib. XIX əsrin ortalarına doğru 70-ə yaxın fərqli origami dizaynı yaradılıb. Lakin Meiji dövrü və Yaponiyanın müasirləşməsi ilə birgə mərasim və festivallar üçün düzəldilən origamilər istisna olmaqla bu sənətə maraq azalıb. Çətirdən ilk dəfə təxminən 3400 il əvvəl Mesopotamiyada rütbənin və fərqliliyin rəmzi kimi istifadə olunub. Bu çətirlər yağışdan deyil, parlaq günəşdən qoruyurdu. Hətta ingiliscədən tərcümədə umbrella sözü kölgə mənasını verən umbra kəlməsinə yaranıbdır. Eradan əvvəl 1200-ci illərdə çətirdən Misirdə dini mərasimlərdə istifadə edilib. Misirlilər göy üzünün tanrının vücudundan düzəldilən və dünyanı qoruyan bir çətir olduğuna inanırdılar və bu əşyadan istifadə yüksək əxlaqi göstərici sayılırdı. Romada isə çətirlərə yalnız qadınlara məxsus bir əşya kimi baxılıb. Sonralar yağlı kağızdan düzəldilən çətirin su keçirmədiyi də məlum olduqdan sonra qadınlar yağışlı havalarda da ondan istifadə etməyə başladılar. Orta əsrlərdə qadın ətəklərində istifadə olunan məftil dizaynından faydalanaraq çətir indiki formasına gətirilib. Bu istehsalda növbəti böyük icad idi. Avropada ilk vaxtlar çətirlər ağacdan hazırlanır və alpaqa adlanan süni yun və ya qalın, yağlanmış kətan parça ilə örtülürdü. 1852-ci ildə Samuel Fox ilk dəfə metaldan çətir dizayn etdi. İlk çətir dükanı isə 1830-cu ildə Londonda açıldı. Bu qələmunların olduqları mühitə görə rəng dəyişdirə bilmələri çox təəccüblü və ən azı o qədər də estetik bir halda. Bu qələmun elə üstün bir kamuflyaj qabiliyyətinə malikdir ki, bu işi hazırlama tezliyi isə insanı heyrətə salır. O, dərisinin altındakı qırmızı və sarı rəng daşıyıcılarını, mavi və ağ əks etdirici təbəqəni və ən əhəmiyyətlisi də rəngini tündləşdirən kromofator hüceyrələrini böyük bir ustalıqla istifadə edə bilir. Məsələn, bir buqaləmunu sarı bir mühitə qoyduqda bədəninin rənginin də sürətlə sarı rəngə çevrildiyini görərsiniz. Buqaləmun yalnız tək bir rəngə deyil, eyni anda bir neçə fərqli rənglərə də uyğunlaşa bilir. Bunu bacarmağının sirri isə onun dərisinin altındakı rəng hüceyrələrinin ölçülərinin böyüməsi və sürətlə yer dəyişdirərək olduqları məkana uyğunlaşmalardır. Amerikalı mütəxəssislər buqaləmundakı rəng dəyişdirmə xüsusiyyətlərinə sahib olan paltar, ayaqqabı və çantalar hazırlamaq məqsədi ilə texnoloji əməliyyat həyata keçiriblər. Bunun üçün artıq xüsusi bir elektron cihaz hazırlanıb. Həmin cihazla parça və ya digər materialdan olan geyim əşyasının rəng və naxışını bir neçə saniyə ərzində dəyişdirmək mümkün olacaq. Və
Bəli, əziz tamaşaçılar, efirimiz davam edir və oradan burdan rubrikasında origami sənəti ilə bağlı kifayət qədər məlumatlar əldə etdik və düşündük ki, bu sənət sizlər üçün də maraqlı ola bilər. Çində yaransa da, artıq orada məşhurlaşsa da, ölkəmizdə də bu sənətdən məşğul olanlar az deyil. Elə studiyamızın qonaqları da məhz origami sənəti ilə məşğul olan bir cütlüydür. Onlar, məsələn, Müşfiq Quliyev və Arzu Məmmədova bizlərləndir. Salam, sabahınız xeyir olsun. Xoş gördük hər birinizi. Biz bir qədər əvvəl ilə siz də bizimlə birlikdə izlədiniz origami sənəti barədə. Siz necə hazırlaşırsınız, hazırlayırsınız? Ümumiyyətlə, sizlə bu necə başladı? Onu başlayaq ki, origami ilə necə məşğul, nə ilə, daha doğrusu, nə zamandan məşğul olmağa başlamışsınız? Origami ilə 2 il yarımdır məşğul oluram. Yoldaşımın dostunun ad gününə, uşağın ad gününə getmişdik. Orada bir 2 rəqəmi var idi. O, mənim marağıma cəlb oldu. Və gəldim evə, qızın anası demişdi ki, yəni internetdə əl işləri var, yazsanız çıxacaq. Mən də yazdım, yavaş-yavaş elə. Özünüz öyrəndiniz. Bəli, özünüz. Baxsa o zamanlar internetin inkişafı, belə qloballaşmağı doğrudan da müsbət mənada çox böyük təsirləri var ki, bax, bu kimi sənətləri də internet vasitəsilə də hətta öyrənmək olur. Deməli, tətbiq eləmək olur. Ailədə ilk siz başlamışsınız və sonra yoldaşınız öyrətmişsiniz. Hə, nə yaxşı. Və sizdə necə oldu ki, belə bir həvəsli, istərsiniz belə incə, əsəbləri gərək insan sakit olsun, belə biraz vaxt aparan işdir. Necə buna razı oldunuz və necə istədiniz, həvəsiniz yarandı? Gördüm ki, yoldaşım bu işlə məşğul olur, mən də ona dəstək oldum. Yəni, İlk olaraq ona görə. Bəli, müəyyən şeylərdə taş fiqurların kəsilməsi, ölçülərin verilməsi, bu şeylərdə mən kömək olurdum. Qalan digər şeylərdə fiqurların qatlanması, bir-birinə keçirilməsi, dizayn eləməsi, onları yoldaşım eləyirdi. Çox yaxşı və çox maraqlı. Yəni, bu işdən xüsusi olaraq bir zövq alırsınız, yoxsa biznes maraqları var, məhz buna görədir mi? Əvvəlcə başlayanda, yəni, sırf zövq alırdı, ondan sonra yəni, həvəs yarandı. Ondan sonra mənim iş yoldaşlarım, gördüm ki, daha çox maraq cəlb eləyir onları. Bunu ailə biznesinə çevirdik, yavaş-yavaş, yəni, təşriflər gəldi, istəklər var idi. Artıq təkliflər də var. Bəli, daha çox təşriflər olub və satış da olubdur. Əla. Və sizin hazırladığınız biz fiqurlara baxırıq ki, bir-birindən maraqlıdır və doğrudan da bir zaman istəyir bu işin ərsə gəlməsinə. Ən çətin hazırladığınız fiqur hansı olub və uzun zaman ərsində ərsəyə gəlib? O, hər hansı bir tutaşı fiqur yox, hər hansı bir tutaşı vazamı, təyyarəmi, Ferrari buna gedən fiqur sayından asıldı. Sağ üçün o təyyarəyə 4000-ə yaxın fiqur gedir. Və ona təxmini bir 50 səhifəli. Fiqur dedi, yəni bu balaca kağız parçası nəzərdə tutulur. Bəs burda istənilən hər hansı bir əşyanı da hazırlayarkən internetdə araşdırırsınız, o haqda tapırsınız yəqin ki, modelini nəsə... Bəli, ona oxşar modellər olur, amma sırf o olmur. Yəni, orada bizim də öz yanaşmamız var. Bilmək istədiyim odur ki, nəsə bunun bir xüsusi sxemi olur, onun üzərində mi işləyirsiniz? Yoxsa elə başlayırsınız bir ucdan yapışdırmağa mı deyilmiyorsa? Bir ucdan yapışdırmağa. Yəni, bunun maketi olmadan belə, deyək ki, hansısa bir sklet üzərindən işləmirsiniz? Yox, yox. Yəni, hazır forma üzərindən deyil də, həmin formanı özünüz verirsiniz. Ümumiyyətlə, nə qədər vaxt sərf edirsiniz bu iş, məsələn, gündəli həyatınız nə qədər vaxtı belə işlərə gedir? Yəni, sırf buna tam odaqlanmırıq, belə deyim. Yəni, boş vaxtımızda hobbi kimi, yəni işdən sonra evdə boş olan, daha üstə vaxtlarında istifadə edir. Yəni, əlavə məşğuliyyət. Bəli, hobbi, məşğuliyyət, əlavə biznes. Və mən bildiyimə görə, ümumiyyətlə, origami sənəti bunların, yəni hal-hazırda bax bu gördüklərinizdə artıq yapışqanla yapışdırılan hissələr var. Bunlar da deyəsən növləri var səhv edir. Bəli, kirigami var, origami var, 3D origami var. Bu hansıdır? Bu 3D origamidir. 3D origami. Yəni origamidən fərqi nədədir? Fərq o ki, origamidə clay istifadə olunmur, olunmur, amma 3D origamidə istifadə olunmur. Elə istərdi ki, elə xanımımız bizə, Arzu xanımımıza göstərərdi ki, necə hansı işi burada bizim üçün eləyə bilər, həm də ki, tamaşaçılarımız da görsün səhər-səhər. Biz söhbətinizə davam edək, o hazırlayan ərəfəsində ümumiyyətlə bu kağızları necə əldə edirsiniz, rəyini kağızlar mı mütləq olmalıdır, bunu düzəldə ərsəyə gətirəndə başqa nələrdən istifadə edirsiniz? Bunu ərsəyə gətirmək üçün ilk öncə kağız lazımdır. Yəni, sırf ağ kağız olmaya da bilər, yəni rəngli kağız mütləqdir. Çünki ağ kağızdan biraz monoton görünür, yəni bir rənglə daha yaxşı görünmür. Ona görə rəngli kağızdır. Bizdə ən çətin, yəni alınan rəng qaradır. Çünki qara rəng Azərbaycanda ümumiyyətlə tapılmır. Çox istifadə olunmur. Onu mən Çindən yəni gətirirəm. Yəni, qara rəngdə kağızları tapa bilmirsiniz? Yox, çox çətinliklə tapırıq. Yəni, o müəyyən bir-iki dənə
gələr, tutaq ki, müəyyən yerlərə istifadə olunur. Sifarişlər adətən nə ilə əlaqəli olur? Məsələn, necə bir şey istəyirlər sizdən adətən? Hədiyə, amma kiməsə hədiyə etmək məqsədi ilə mi? Yoxsa kimsə nəsə görürdür, bundan mənim üçün də düzəldə bilərsiniz. Necə olur adətən sifarişlər? Mən maraqlıdır. Əsasən Facebook, Instagram və Facebook səhifəmdə görürlər, bəyənirlər və ona münasib, necə deyim, insana hədiyə istəyirlər. Misal üçün, vaza istəyən olur, belə may böcəyi istəyən olur, Ferrari indi. Yəni, sizə görə ən qeyri-adi hazırladığınız hansı olub bəzi? Təyyarı olub. Təyyarı. Və çox maraqlı, bax, bu da, bu səbət də mənim çox xoşuma gəldi ki, bax, bunu da evin gözəl bir yerində məncə yerləşdirmək olar. Mən təkif edəyim ki, bəli, keçim bəli, xanımın, Arzu xanımın. Çünki orada maraqlı işlər görür. Çox maraqlı işlərdir və mənim özümə maraqlıdır. Görəsən, mən də bunu necə bacarar. Necə hazırlayır, nə figuru hazırlayır indi bizim üçün? Çox maraqlıdır orada. Bax, bunlar haqqında məlumat verək. Mən ququşu hazırlamaq istəyirəm. Aha. Bunları sizə keçirdirəm. Siz indi onları yapışdırardınız, siz yoxsa yapışdırmadan? Yox, yapışdırmadan. Yapışdırmadan, yəni yapışqan olmadan bunu eləyəcəksiniz. Bəli, biz həm də bunu onun məqsədini yapışqan vururuq ki da, yəni əslində orqam elə bilərik, bu belə də qala bilər, kleysiz də qalacaq. Görürsünüz, bu kleysizdir, bu sıxa bilir. Bu yapışqansızdır, amma bu da bərkdir, onu qeydiyim ki, yəni onu vururuq ki da. Bu sadəcə bunun formasından asılı olaraq dəyişir də. Deyir ki, misal üçün, elə formalar var ki, onlarda yapışqandan istifadə etmək mütləqdir. Çünki bəzi hissələri qopa bilər. Yəni, bəs sizdən bunu kimsə öyrənmək istəyib mi? Olub mu ki, ətrafınızda kimsə də öyrənmək istəyib mi? Yoxsa deyirsiniz, gedin, açın internetini. Bunun özü kriqam idi. Aha, çox yaxşı. 15 yaşında bir cavan oğlan idi. Dedim, mən də balaca-balaca fiqurlar hazırlayam, ququşu, gül filan. Dedi, yəni, onlar üçün mən də sizdən öyrənim. Yəni, soruşdu elədi, amma sonra davam elətdirmədi, saxladı. Yəni. Əsəb biraz, səbirləri də gərək sakit olsun, yəqin bəli. Düşünürəm ki, biraz bu incə işdi, xırda işdi bununla məşğul olmaq üçün. Və kağızlar, A4 ki, normal kağızlardır, rəngli kağızlarla yəni, istifadə etdiyiniz. A4 olmaya bilər, A3 ola bilər. Yəni, əsas o ki, və onun qramaj söhbəti var orada. 80 qramlıq olur, normal A4-lər 80 qramlıq olur. Tutaq ki, nə figur düzəldirsinsə, ona gedən 80 qramlıq, 120-160 qramlıq kağızlar olmalıdır. Bəs özünüz kiminsə ətrafınızda varmı ki, və yaxud siz hansısa bir səfərə gedəndə qarşılaşmışsınız mı belə bir sənətlə məşğul olun və necə reaksiya vermişsiniz mənim maraqlıdır? Axı siz də bununla məşğul olursunuz və yəqin ki, başqa bir origami ilə məşğul olan bir insanla qarşılaşanda necə onun əsərlərinə baxırsınız? Yox, belə sırf üzbəyüz rastlaşmamışıq, amma Instagram səhifəmdə yəni görmüşəm ki, bu işlə də məşğul olanlar var, amma yəni bizdəki qədər peşəkar səviyyədə deyil. Yəni onlarda daha azdır. Nə bəs sizə görə, artıq soruşdum ki, qeyri-adi nədir? Bəs çətin ərsəyə gələndə sizcə hansı fiqurlar daha çətin ərsəyə gəlir və yaxud daha ilk məsələn başlamaq istəyənlər nələrdən başlasınlar ki, əlləri öyrəşənə qədər? Tutaq ki, biraz yəqin ki, bunun üçün balıqdan, zövq də lazımdır. Zövq lazımdır, istək olmalıdır birinci növbədə. Balıqdan başlaya bilərlər, yəni düz bir şeylərdən, yaxud da o ququşundan başlaya bilərlər. Yəni, asan hazırlana bilər. Sizin özünüzün yadınızdadır mı ilk hazırladığınız hansı olub? Artıq bizim sırf yoldaşımın yoxsa? Daha doğrusu, yəni ilk hazırladığı jurnal vərəqlərindən olubdu. A4 kağızlarından deyildi. Birinci onu istifadə elədik, ondan sonra kesdi sırf rəngli A4-lərə. Yəni ki, bunlardan həm də evlərdə dekor kimi də istifadə edir, nələrsə düzəldib dekor kimi də istifadə edir. Bəli, origaminin əsas məqsədi sırf dekorativ və hobbi məqsədi ilə istifadə olunur. Nə gözəl. Xanımımız artıq orada düzəldir. Bəli, hal-hazırda iş gedir. Onu gedirəm ki, çox maraqlı bir fiqur alınacaq məncə. Çünki işlərin artıq, demək olar ki, yarısını yerinə yetirib. Bunlar artıq hazırdır, düzdür mü? Əslində, mən bu işlə məşğul olmamışam deyə bilmirəm ki, misal üçün, hansı mərhələdə artıq bitmiş hesab olunur. Amma Arzu xanımın dediyinə görə artıq az qalıb. Az qalıb, təbii ki. Və çox maraqlıdır. Bax, bu kağızın bir dənəsindən bunu da bölməliyik, yoxsa elə bir bu kağız gedir? O baxır sənin yəni, hansı böyüklükdə figur düzəldir. Tutaq ki, böyük bir vaza istəyirsən, bunun ölçüsü o kağız kiçik figur deyil. Kiçik figur deyil, yəni bu kağızdan azıb, bundan böyük kağızdan. O balaca kağız sırf onlar üçündür.
Xırda fiqurlara hazırlamaq üçün, xırda kağızlardan nə gözəldir. Və çox gözəldir ki, yəni bəzi işlərinizdə hətta xalça naxışları belə, yəni bu kimi xırda naxışlarla belə işləmişsiniz. Yəni heç demək olmaz ki, siz bunu tamamilə təsadüfən internetə baxaraq öyrənmisiniz. Elə bir ki, xüsusi bir məktəb keçmişsiniz və yaxud da ki, sizin öz peşələriniz nədir ki, bunun bir əlaqəsi var bəlkə, ona görə belə rahat şəkildə. Yəni yoldaşım seysmoloqdur, mənim özüm də mühəndis geoloqam, amma o sahədə işləmirəm, başqa sahədə işləyirəm. Ola bilər, istənilən halda, amma gözəl belə əsərlər yaradır. Yəni maraq yaranıbdır. Siz dediyiniz kimi, yəni bunun sırf Azərbaycanda məşğul olan yerlər var. Səhv eləmirəmsə, Suraxanı rayonunda origami mərkəzi var. Orada bu fiziki qüsurlu insanlara bu dərsi keçirlər. Sırf əsəbləri sakitləşdirsin, özlərini yaxşı hiss etsinlər deyə yəqin ki. Fiziki qüsurlu insanların deyə ki, əlavə məşğuliyyətləri üçün həm ilk olaraq məşğul olmaqları üçün və bundan əlavə özlərinə bir gəlir əldə etmək üçün gözəl bir vasitədir. O da istərsəniz birbaşa beynə təsir edir deyə yəqin ki, təbii ki, və çox maraqlı bir məsələ. Bax sizdən sizin ailəni görüb, sizdən bəhrələnənlər və eyni ilə məhz bax bu sənətə gələnlər, bununla məşğul olmaq istəyənlər olurmu? Olub, bəli. Necə ki, siz bəhrələnmisiniz. Yəqin ki, elə də olar. Biz bəli, hal-hazırda hətta hansı sərgidə də aşağı hissəsində. Biz hətta sərgidə də olmuşuq. Aha. Orada da. Onu qeyd edim ki, əziz tamaşaçılar, baxın, hal-hazırda. Bax, bu fiquru hazırlayır. Sərgilənib də onların əsərləri. Nə gözəl. Hətta. Yoldaşım haqqında Kaspi qəzetində də məlumat verilir. Yəni. Çox yaxşı. Əziz tamaşaçılar, qeyd edim ki, bax, bu fiquru hazırlayır hal-hazırda Arzu xanım və alt hissəsi artıq hazırdır və üst və bax, bu digər hissəsi var ki, boğaz hissəsi. Hal-hazırda o hazırlanır. Demək olar ki, hazırdır. Mən belə başa düşdüm ki, orada xırda vərəqləri sadəcə üçkünc, yoxsa səhv başa düşdüm, üçkünc formada, amma qeyri-adi bir formada. Onun zəhmət olmasa xanım yaxından göstərir ki, o bir dənə kağız var, onun hansı ki bir hissəsidir. Bir kağızı, onu necə düzəldir? O bükmə qaydası necədir? Baxın. Əsas onun birini düzəltdinsə, sonra bir-birinə keçirirsən onları. Keçdi bura. Amma o necə hazırlanır? Yəni, bu formaya necə düşür? İki qatlı ayırıq. Bu çox maraqlıdır bizə. Sonra bir də qatlı ayırıq. Aha, iki qat qatlayırıq. Sonra da beni qatlayırıq. Aha, sonra? Bildiyimiz məktəbdə təyyarə düzəldirdi. Təxmini elə bir şeydir. Mən yaratdığım, mən düzəltdim daha qəşəndir. Aha. Yox, olmur. Olmur. Çünki bir-birimizə həmişə dəstək olur. Kömək edirsiniz. Kömək edirsiniz. Taşı, o fiqurları sırf özümdən düzəldim. Amma bu başqa cür elədir ya. O həmin bunlardan, üç künclərdən deyil, daha fərqli şəkildə. Orada A4-ün məyən hissəsində vurub, qartı, kleyi vurursan. Onu mən üç yıldan üç bucaq olmasına sarsan, sizə keçirdik. Əslində eləmişim. O qələm var. Bu sizin burada atsın. Başımız var, bu da çox qəşəngdir. Bu hissəsində belə. Aha. Çətin vaxt. Aha, hiss olunur ki, birazcık daha incə işdir. Çünki bunun təkərlərinin quraşdırılması, bu üst hissəsini və qabağın quraşdırılması çox vaxt aparıb. Yəni, bunu ayrı düzəltmişəm. Yəni, yoldaşımdan bir yerdə bu ayrı düzəlir, təkərlər. Nə qədər vaxt ayırmışsınız? Valla, onu dəqiq deyə bilmərəm. Bəlkə də bir iki həftə vaxt aparıb. Həftə, iki həftə vaxt aparıb. Çünki bu təkərlər fikir verirsə, yəni bu içində keçiriləndə bu düz formada olmalıdır. Bəli, aha. Biz onu düz formadan əymişik, qatlalamışıq. Və onu elə eləmək lazımdır ki, bu kağızlarda cırılmasın. Yəni, onlar biraz əmək və vaxt tələb eləyir. Və bunları yapışdırma üsulu ilə mi, yoxsa? Bəli, hamısı yapışdırma. Ki, daha uzun müddət qala bilsin. Və orada istifadə olunan... Və onu qeyd edeyim ki, Formula 1 yarışlarından da məsbəq bunu hədiyə eləmək olar məncə. Çox gözəldir, bəli. Təşəkkürümüzü bildiririk sizə. Hal-hazırda Arzu xanım da artıq yekunlaşdırmaq mərhələsindədir. Bunu təbii ki, bizim studiyamızda olacaq həmin hazırladığı əşya və tamaşaçılarımıza da göstərəcəyik. Sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Arzu xanım təşəkkürümüzü bildiririk. Doğrudan da efrimizə xüsusi bir rəng qatdınız. Bəli, xüsusi rəng qatdınız. Bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olun. Günay, sən məni bugün çox sorğu sual elədin. Bəs sən özün bilirdin ki, ümumiyyətlə, tar, farsca sim deməkdir. Yox, düzü xəbərim yox idi, yalan deməyəcəm bu sözü. Ümumiyyətlə, bu barədə məlumatın yoxdur. Yox. Aha, bu barədə isə əməkdaşlarımız maraqlı bir sujet hazırlayıblar. Elə istəyirəm ki, vaxt itirmədən məhz həmin sujetə keçid alaq, görək daha hansı məlumatları əldə edəcək. İzləyək. Buyurun.
Simli musiqi alətləri arasında texniki və dinamik imkanlarından görə müasir tar ən mükəmməl və təkmil çalğı alətidir. Başqa musiqi alətləri kimi təbii ki, müasir tar da özündən əvvəlki qədim simli musiqi alətləri əsasında yaranıb və əsrlər boyu formalaşıb. Tar ifaçılığı 20-ci əsrdə daha çox güclü inkişaf mərhələsinə başlayıb. Müsahibimiz əməkdar mədəniyyət işçisi, usta tarzın Əkrəm Məmmədli deyir ki, muğamımızı tarsız təsəvvür etmək çətindir. Tar aləti tanışlığım mənim atamla bağlıdır. Atam tarı çox sevərdi. Bunun üçün böyüyənmə tar alır. Mənim böyüyənmə də atamın kiçik qardaşı deməkdir. Ona tar alır, o tarı ya çalır. Ondan sonra o da verir kiçik yanımə. Mən də kiçik yanımdan tarı aldım, başladım öyrənməyə. Öyrəndikcə də daha çox tara vuruldum və tar bizim xalqımızın şah musiqi alətidir ki, onu bütün xalq sevir. Muğam ifasında birinci yeri tutur tar aləti. Ən muğamın yüksək səviyyədə ifasını tarda mümkündür. Bundan sonra Azərbaycan bəstəkarlarının əsərlərini, iri həcmli konsertlərini, kiçik həcmli əsərlərindən tutmuş, lirik əsərlərindən tutmuş, hamısını tarda ifadır. Əsasən muğam üçlüyünün tərkibində aparıcı alət kimi istifadə edilib və bu gündə muğamlarımıza xüsusi rəng qatır. Muğam operalarında solo oxumaları tarı müşayiəti ilə aparılır. Müsahibimiz əcnəbi mahnıların da tarda gözəl alındığını qeyd edir. Tarzan öz ifa və texnikasını, öz ifa səviyyəsini yüksətmək üçün daha dünyanın bir çox bəstəkarlarının əsərlərinə müraciət etməlidir. Və bu, onun dünya görüşünü, çalğı aləmindəki dünya görüşünü genişləndirir. Xarici bəstəkar əsərlərini, Avropa əsərlərini, Rus bəstəkar əsərlərini çalmaq vacibdir, lazımdır. Çünki bu, həmi musiqi dünya görüşünü zənginləşdirir, həm də onun texniki imkanlarını yüksək səviyyə qaldırır. Tar sinədə üfüqü tutulur, sağ əlin biləyi ilə çanaq hissəsi sinəyə sıxılır, simlər baş və şəhadət barmaqlarının arasında tutulmuş mizra vasitəsilə dilə gətirilir. 2012-ci il dekabrın 7-sində tar aləti UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilib. Bu, çox sevindirici bir haldır. Çünki tar musiqi aləti, siz onu bilin və mən də bilirəm və duymuşam görmüşək. Mən tar alətinin dünyada nə qədər alət varsa musiqi, hamısının fərqli həm bunun ifa tərzi var, həm də hamısından fərqli tembr var. Bax, istəyir, böyük simfonik orkestr olmasın, ya bütün dünyanın nə qədər alətləri yığışamışır, tarın səsi çalınanda bilinir ki, bu tar səsdir, özünə məxsusluğu var. Bunun UNESCO-ya daxil olması çox sevinici haldır və bizim fəxrimizdir. Azərbaycan sənətkarları da tara yüksək qiymət veriblər. Dahi bəstəkar Üzeyir Hacıbəylinin Leyli və Məcnun operasında tarın milli xüsusiyyətlərini görmək mümkündür. Bəstəkar tarzdan təkcə melodiya üçün deyil, həm də akordların ifasında da istifadə edib. Görkəlmiş şahidimiz Mükərim Müşfiqin misraları da bugün tarı dolğun təcəssüm etdirir. Oxu tar, oxu tar, səni kim unudar? Əlinor Rüzəliyev, Mirəsul Cəfərov, ATV Səhər. Bəli, efirimiz davam edir, hörmətli tamaşaçılar. Azərbaycan Teatr Xadimləri İttifaqı 2-10 dekabr tarixində 2+1 3-cü eksperimental teatr festivalını keçirəcək. İttifaqın gənclər sektorunun rəhbəri Dağlar Yusif ATV Səhərə bildirib ki, festivalda dövlət teatrları ilə yanaşı özəl teatrlarda müstəqil truppalarda iştirak edəcəklər. Azərbaycan Teatr Xadimlər İttifaqı bugün fəaliyyətində iki əsas xətti qabardır. Bunlardan biri bölgə teatrlarının Azərbaycanın mərkəzi teatrlarına, yəni paytaxt teatrlarına inteqrasiyasıdır. İkincisi teatr sahəsində gənclərlə işdir.
3-cü 200 təgəli bir eksperimental teatr festivalında bu iki xəttin hər ikisi birləşir. Yəni burada həm gənclərdən ibarət truppalar, müstəqil truppalar, eyni zamanda Azərbaycanın bölgə teatrları aktiv şəkildə iştirak edirlər. Eksperimental teatr festivalları bizdə artıq ənənə halındadır. Bundan qabaq biz boş məkanın dolğunluğu eksperimental teatr festivalını keçirmişdik. Orada da bir 20-yə yaxın tamaşa iştirak eləmişdi. Niyə məhz eksperimental? Ona görə ki, eksperimentallıq düşüncə genişliyidir, eksperimentallıq sərhədsizliyidir. İndoneziya səfirliyi Azərbaycanda film çəkir. Film dahi Azərbaycan şairi Nizami Gəncəvinin Xəmsəsindən olan Leyli Məcnunun motivləri əsasında çəkdir, lakin müasir versiyada. Filmdə həm yerli, həm də xarici aktorlar oynayır. Maraqlıdır. Əsrlərdən bəri sevilən bu əsər görəsən yeni versiyada necə təqdim olunacaq? İzləyək. İndoneziya səfirliyinin təşəbbüsü ilə dahi Nizaminin Leyli və Məcnun əsərinin motivləri əsasında film çəkilir. İndoneziyanın ölkəmizdəki səfiri Hüsnan Bəyfanani bildirib ki, filmin çəkilməsində məqsəd iki ölkə arasında mədəni əlaqələri genişləndirmək, daha da inkişaf etdirməkdir. İndoneziyanın səfiri olaraq təşəbbüs irəli sürdüm ki, necə edə bilərik ki, mədəni əlaqələrimiz daha da yaxınlaşsın. Ağlımıza dahi Nizaminin Leyli və Məcnun əsəri gəldi. Filmi bu əsərin motivlərini əsaslanıb çəkirik. Böyük film olacaq və bütün dünyada, xüsusilə Asiya ölkələrində yayımlanacaq. Leyli və Məcnun rollarını İndoneziyanın çox məşhur aktyorları oynayacaq. Məcnun rolunu oynayan aktyor Rezanın azərbaycanlılara çox oxşadı. Filmin çəkilişlərində iştirak etmək üçün 40 nəfərli heyət İndoneziyadan Bakıya gəlib. Azərbaycanla bağlı olan çəkilişlər Şamaxıda aparılıb. Filmdə yerli aktrisalar da çəkilib. Burada Azərbaycanlı ailənin çəkilişlərini eləmək üçün təşkilatçılardan mənə zəng gəldi. Yəni, kiçik bir video attım, bəyənildi və məni dəvət elədilər. Mövzu təsirlidir. Leyli Məcnunu, yenə deyirəm, bəşəri bir əsərdir, hər kəs tanıyır. Ancaq burada Leyli və Məcnun müasir versiyada təqdim olunur. Yəni, mənim qızım İndoneziyalını sevir, ancaq həyat yoldaşından ayrılıb, bir evladı da var və o İndoneziyalını sevir və mən də dil bilmirəm, anasıyam, qızın anası və çox qəribə gəlir ki, yəni bu qızı biz İndoneziyalıya verək ya verməyək. Amma elçilik səhnəsi çəkildi və biz qızımızı İndoneziyalıya verdik. Yəni, burada məqsəd odur ki, yəni sevginin dini yoxdur. Sənin qaynanam. Ay, sağ ol. Sən mənim kürəkənin. Sən mənim kürəkənin. Kürəkən. Ay, sağ ol. Qeyd edək ki, filmin çəkilişləri yaxın aylarda bitəcək. Elnur Rüzəliyev, Ramin İsmailov, ATV Səhər. Bəli, əziz tamaşaçılar, İndoneziyalılara film çəkmək çətinmiş, amma mümkündür. Və onu qeyd edirik ki, Nizami Gəncəvi bu əsəri bildiyimiz kimi 1188-ci ildə qələmə alıb. Həqiqətən də üzərindən əsrlər keçməyinə baxmayaraq, hələ də müxtəlif dillərdə bu əsərə filmlər çəkilir və teatrlarda səhnələşdirilir. Bu da əlbəttə ki, Nizami Gəncəvi yaradıcılığının əzəmətindən irəli gəlir. Və əlbəttə ki, ona olan sevgidən, hətta indi də Gəncə şəhərinin əhalisi və şəhərə gələn qonaqların ziyarət etdiyi məkanlardan biri də məhz Nizami Gəncəvinin məqbərəsidir. Dahi şairə ehtiram əlaməti olaraq ucaldılan bu abidə kompleksi unikallığı ilə diqqəti cəlb edir. Çünki şairin şeiriyyəti, şəxsiyyəti bütün əzəməti ilə bu kompleksdə öz əksini tapıb. Dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin məqbərəsi anadan olduğu Gəncə şəhərində yerləşir. Şeirlərin əfəndisinə ucaldılan abidə kompleksi şairin dəfn olunduğu yerdə, Şeyx düzündədir. Bu məqbərə artıq əsrlərdir ki, insanların ziyarət yerinə çevrilib. Qədimdən Gəncənin fəxri xiyabanı sayılırdı, yəni tanınmış insanların da yaşadığı, dəfn olunduğu bir yer idi. Və Nizami Gəncəvinin də məzarı onu vəfat etdikdən sonra demək olar ki, insanların ziyarət yerinə çevrilir. Hətta 16-cı əsrdə xeyriyyə ocağı kimi də fəaliyyət göstərir və öz varlığını demək olar ki, 19-cu əsrin birinci yarısına qədər qoruyub saxlayır. Nizami Gəncəvinin məzarı üzərində ucaldılan günbəz müxtəlif dövrlərdə olan döyüşlər və təbiət hadisələri nəticəsində müəyyən dağıntılara məruz qalıb. Hətta məqbərənin yenilənməsi üçün 1932-ci ildə müvəqqəti günbəz də qoyulub. Lakin hazırki abidə kompleksinin tikintisi 1991-ci ildə başa çatıb.
Məqbərənin inşası üçün müxtəlif ölkələrdən gətirilən qiymətli tikinti materiallarından istifadə olunub. Dahi şairin xatirəsinə yüksək ehtiram əlaməti olaraq qurulan bu abidə kompleksində son düzəlişlər isə 2012-ci ildə həyata keçirilib. Qeyd edim ki, 1991-ci ildə Nizaminin məzarının üstündə ucaldılan məqbərədə Nizami sözü girişdə məhz o dövrə aid olaraq Kiril əlifbası ilə həkk olunur. Məqbərə sonuncu dəfə restavrasiya olunan zaman 2012-ci ildə bu söz silinərək Latın əlifbası ilə yenidən yazılır. 12-ci əsr memarlıq üslubunu əks etdirən bu abidə kompleksi əzəməti və qeyri-adi quruluşu ilə hər kəsi heyran edir. Məqbərədə abidənin lap aşağı hissəsində şairin sərdabəsi yerləşir. Bura gələn qonaqları daha çox maraqlandıran da məhz qəbrin aşağı hissədə olmasıdır. Bu isə Nizami Gəncəviyə ehtiram əlaməti kimi izah olunur. Ümumilikdə isə bu kompleksin hər elementi dahi Nizami Gəncəvi poeziyasını tərənnüm edir. Məqbərənin hündürlüyü 22 metr 40 santimetrdir, 12-ci əsr memarlıq üslubu əsasında tikilibdir, 8 güşəlidir ki, bu da İslamla bir bağlı xüsusiyyətdir və məqbərədə bəzi elementlər var ki, Nizaminin xəmsəsini xatırladır, pəncərələrin və kiçik lampaların sayının 5 olması əslində hərəsi bir poemanı ifadə edir. Onu da qeyd edək ki, şairin valideynlərinin məzarı da məqbərənin ərazisində yerləşir. Bununla yanaşı, ölməz şairin yaratdığı əsərləri, tərənnüm edən xəmsə kompozisiyası və Göygölün süni maketi də bu abidə kompleksinin bir hissəsidir. Bəxtiyar Məcidli, İlhamə Nazirqızı, Mədinə Niknəcat, Rüfət Bayramov, ATV Səhər. Hara gedək rubrikası bu dəfə tamaşaçıları Lahıca dəvət edəcək. Bəli, əziz tamaşaçılar, davam edirik. Bayaq da bir neçə dəqiqə öncə bizim verilişimizin qonaqları var idi ki, Müşfiq və Arzu cütlükləri. Arzu xanım artıq söz verdiyi kimi bunu artıq əlişinə hazır elədi, artıq hazırdır. Çox gözəldi və bunu bizə hədiyyə etdi və bundan əlavə olaraq məhz bax, belə bir gözəl hədiyəni bizim üçün hədiyə elədi və studiyamızda olacaq hər zaman. Bəli, hər birinə təşəkkür edirik. Biz də davam edirik. Yeni ilin gəlişini yəqin ki, demək olar ki, hamı aylar öncədən gözləyir. Artıq bir çoxları yeni ili harada və necə keçirəcəyini də planlaşdırıb. Bəziləri xaricdə yeni ili qarşılamağa üstünlük verir, bəziləri isə bölgələrə üst tuturlar. Onu da qeyd edək ki, xüsusilə bölgələrdə bu il yeni ilin gəlişi ilə bağlı xüsusi olaraq tədbirlər hazırlanıb və görək, ümumiyyətlə, bu il turistləri, hansı turistləri sürprizlər gözləyir? Əlbəttə ki, və çox maraqlıdır mənə də ki, hansı sürprizlər var, onu əlbəttə ki, sırada gedən materialımızdan biləcəyik. Yeni ilin gəlişinə bir ay müddət qalmasına baxmayaraq, artıq ölkənin əsas turizm bölgələrində müxtəlif proqramlar təşkil edilir. Belə proqramlar isə həm yerli, həm də ölkəmizə gələn turistlərin böyük marağına səbəb olur. Turizm üzrə ekspert Ruslan Quliyev ATV Səhər açıqlamasında bildirdi ki, bu dövrlərdə turistlər üçün müxtəlif bonus paketlər təklif olunur. Həm qış turizm mərkəzləri eyni zamanda yeni il qarşılamaları, rəngarəng proqramlar təklif olunur və hal-hazırda Azərbaycan vətəndaşları ümumiyyətlə keçən illərlə müqayisədə artıq erkən rezervasiya kampaniyalarında iştirak edirlər. Bu da çox müsbət haldır. Ruslan Quliyev onu da əlavə etdi ki, əsasən bayramdan sonraki günlərdə qiymətlərdə müsbət istiqamətli dəyişiklik gözlənilir. Çünki yerli turistlər əsasən yanvar ayının birindən sonra bölgələrə üst tuturlar. Şimal marşrutu üzrə deməli Qubaxarmaz regionuna Qusarda daxil olmaqla, Şəki, Zaqatala, Qəvələdə daxil olmaqla bu istiqamətə intensiv səfərlər gözlənilir və Lənkəran astarları işlə daxil olmaqla bilirsiniz ki, orada yol infrastrukturunun müvəqqətli həll yolunu tapması təbii ki, son 7 ay ərzində də bura daha çox insanların getməsinə, rahat bir şəkildə getməsinə şərait yaradır. Demək olar ki, bütün mərkəzlərdə yeni il proqramları, şov proqramları işlənib hazırlamışdır. Bu istər yerli sənətçilər və müxtəlif uşaq əyləncə proqramları hal-hazırda təşrif olunur. Qeyd edək ki, müəyyən bayram proqramlarının öncədən alınması qiymətlərə təsir edərək sonradan daha yuxarı qiymətli paketlərin qalmasına səbəb olur. Buna görə də mütəxəssislər ekonom tipli paketlərin öncədən rezervasiya olunmasını təklif edir. Rüsailə Mustafayeva, Şahin Rüstəmov, ATV Səhər.
Biz davam edirik, hörmətli tamaşaçılar. Gənclər və İdman Nazirliyi kəndlərdə yaşayan gənclər üçün yeni imkanlar yaradır. Belə ki, Nazirlik dekabrın 1-dən başlayaraq yerli kənd gənclərinin inkişafına dəstək layihəsini həyata keçirəcək. Və layihənin məqsədi, hədəfi, ümumiyyətlə sözü gedən layihə haqqında ətraflı məlumat vermək üçün studiyamıza Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədovanı dəvət etmişik. Salam, sabahınız xeyir olsun. Gəlinizi və ilk olaraq layihənin məqsədi haqqında məlumat verməyinizi istəyirəm. Hər kəsin sabahı xeyir olsun və yeni studiyanız mübarək olsun. Çox işıqlıdır, çox xoşdur və uğurlar arzulayıram sizə. Sağ olun, çox sağ olun. Bilirsiniz ki, Canan Prezident də hər zaman çıxışlarında gənclərin aktiv olmağını, gənclərin layihələrdə öz potensiallarını daha aktiv şəkildə nümayiş eləmələrini, bilik və bacarıqlarını artırmalarını xüsusi olaraq vurğuluyur. Və Azərbaycan gəncliyi ilə bağlı bilirsiniz ki, bizim 3 dövlət proqramımız var. 2005-2009, 2011-2015 və son 2017-2021-ci illərə həyata keçirilən Azərbaycan gəncliyi dövlət proqramının elə bir maddəsi, bir bəndi də regionlarda yaşayan gənclərin inkişafı, onların məşğulluğunun təmin edilməsidir. Və təbii ki, şəhər gəncləri həmişə aktiv olur. Şəhər gəncləri təbii ki, istəsəz də, istəməsəz də layihələrdə daha aktiv olurlar. Çünki layihələrin bir çoxu paytaxtda həyata keçirilir və paytaxtda həyata keçirildiyi üçün şəhər gənclərinin bu layihələrdə özlərini nümayiş etdirmələrini, potensiallarını nümayiş etdirmələri daha rahat olur. Nəinki region gəncləri. Və son bir neçə ildə belə qərara gəlindi ki, region gənclərinin də layihələrə cəlb olunması üçün ilk atılan addımlardan biri ondan ibarət oldu ki, bir sıra layihələrimiz, bir sıra tədbirlərimiz məhz regionlarda həyata keçirilməyə başladı. Və son dönəmlərdə belə düşünüb qərara gəldik ki, biz kənd gənclərini də layihələrə cəlb eləməliyik. Çünki, bilirsiniz, kənd gəncləri arasında çox aktiv, çox savadlı, çox bilikli gənclər var. Amma kənd gənci deyəndə təbii ki, heç də göz önünə layihələrdə aktiv olan, layihələrdə öz potensialını nümayiş edən gənclər gəlmir. Baxmayaraq ki, onların da içində çox bacarıqlı və istedadlı gənclər var. Və belə qərara gəlindi ki, kənd gənclərinin inkişafı üçün bir layihə həyata keçirək. Amma bu pilot layihədir. Və 3 ay əhatə edəcək bu layihə. Və layihədə bizim üçün əsas məqsədlərdən biri ondan ibarətdir ki, kəndlərdə yaşayan gəncləri icma şəklində onlar bir toplum halında bir yerə gəlsinlər və eyni zamanda öz bacarıqlarını nümayiş eləsinlər və öyrənsinlər. Və bu proses necə gedəcək? Mən sizə deyim, demək ki, 30 kənd seçiləcək. Təbii ki, bu 30 kəndin seçilməsində icra hakimiyyətləri burada mütləq şəkildə. Bax, bu məsələ mənim üçün çox maraqlı idi ki, bax, bu proses var ki, deyək ki, hansı kəndlərdə olacaq, bu seçim mərhələsi necə olacaq? Mən sizə deyim, 30 kənd seçiləcək, bu pilot layihə olduğuna görə ilkin mərhələdə 30 kənd seçilir və bu 30 kənd, biz belə qərara gəlmişik ki, bir qədər gənclərin aktiv və bir qədər pasiv olduğu əraziləri bəli seçək ki, biraz onların arasında mübarizə gərgin şəkildə getsin və daha belə demək olarsa qaynar şəkildə işləsinlər. Və təbii ki, burada rayon icra hakimiyyətləri mütləq şəkildə cəlb olunacaq və həmin o rayondakı kəndlərə baxılacaq, o ərazilərə baxılacaq ki, orada nə qədər gənc var, nə qədər potensiallı gənclər var. Çünki gənclər, elə kəndlər var ki, ola bilər ki, orada gənc sayı çox azdır. Elə kənd var ki, orada gəncin sayı kifayət qədər çoxdur. Və o gənclər seçiləndən sonra artıq onların cəlb olunması prosesinə başlanacaq. Əsas məsələ, o seçim necə olacaq? O gənclərin seçim necə seçəcəksiniz? Seçim, deməli, Gənclər və İdman Nazirliyi tərəfindən və müvafiq bu layihələr, çünki bəzi fərqli layihələr olacaq da. Müxtəlif, ən çox çalışmışıq ki, sosial yönümlü layihələrə biz daha çox üstünlük verək. Təbii ki, Gənclər və İdman Nazirliyinin və eyni zamanda ölkəmizdə fəaliyyət göstərən çox aktiv gənclər təşkilatları var. Həmin o gənclər təşkilatlarının nümayəndələrinin və ələxsus Gənclər və İdman Nazirliyinin yaradılmış bir işçi qrupu olacaq. Ki, həmin o işçi qrupu o gəncləri seçəcək. Bu necə keçiriləcək bu proses? Artıq belə demək olarsa, kəndlər müəyyən olunandan sonra ki, məsələn, bax, bu kənddə, bu kənddə, bu kənddə artıq orada üzbəüz
tək-bətək gənclərlə bir-bir hansı gənclər ki, qoşulmaq istəyirlər həmən bax bu layihələrə, onlarla üzbə-üz tək-bətək görüşlər keçiriləcək. Və görüşlər keçiriləndən sonra təbii ki, onların içərisində aktiv gənclər seçiləcək və yavaş-yavaş, belə demək olarsa, onların CV-ləri, CV deməyək, belə deyək, onların adları təbii ki, artıq siyahıya salınacaq. Bəli, siyahıya salınacaq və bizim üçün İlkin əsas məqamlardan biri ondan ibarətdir ki, biz gənc liderləri artıq kəndlərdən gənc liderlər formalaşdıraq özümüz üçün. Kəndlərdə olan o gənclərin, aktiv gəncləri yavaş-yavaş cəlb edək ki, gələcəkdə hansısa layihələrdə, gələcəkdə hansısa tədbirlərdə məhz o gənclərdə öndə getsinlər, o gənclərdə belə demək olarsa öz regionunu təmsil eləsin. Həmin o seçim prosesindən sonra artıq gənclərin arzuları, gənclər nə eləmək istəyirlər? Məsələn, gənc ola bilər ki, öz kəndinə işıq çəkdirmək istəyir. İstəyir ki, kəndi işıqlı olsun və yaxud da kəndində futbol klubu olsun və yaxud da ki, məktəbin nəyədir? Aha, lap yaxşı. Sən bunu necə görürsən? Bizim üçün ikinci əsas məsələ ondan ibarətdir ki, artıq gənci bir... Həmin o prosesin içinə salmaq. Yəni, onların özündən bir təkliflər gəlsin. İçinə salandan sonra onu hazırlamaqdır. Və onu hazırlayanda necə bizim? Təbii ki, artıq burada mütəxəssislərimiz olacaq. Müxtəlif nazirliklərlə çalışacaq. Çünki bilirsiniz ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin gənclər üçün, məsələn, və yaxud da yeni layihələrə başlayan insanlar üçün öz layihələri var. Ailə Qadın Uşaq Komitəsinin də müəyyən layihələri var. Həmin o layihələrdə olan, o həmin qurumlarda olan təbii ki, mütəxəssislər də cəlb olunacaq və artıq o gənclər seçildikdən sonra onlara təlimlər keçiriləcək. Bəs Səma xanım, belə bir sualı var. Məsələn, ümumiyyətlə bu pilot layihə çərçivəsində neçə nəfər gənci nəzərdə tutmuşsunuz ki, seçilə bilər, seçə bilərsiniz? Hələ ki, təbii ki, bu rəqəm tam demək mümkün olmayacaq. Çünki ola bilər ki, çox olsun, ola bilər ki, az olsun. Amma burada önəmli deyil və mən buradan bizim gənclərimizə də çağırış eləmək istəyirəm. Yəni, ola bilər elə gənclər var ki, çox aktivdirlər, kifayət qədər böyük beynəlxalq təcrübələri var. Onlar da bizim layihələrə təlimçi kimi qoşula bilərlər. Təlimçi kimi qoşula bilərlər və kəndlərdə olan o gənclərlə təlim keçə bilərlər. Və elə icazənizlə mən nömrəni də bildirim. Gənclər və İdman Nazirliyinin sırf bu işlə məşğul olan sektoru var. O sektora da kənd gəncləri, bəlkə kimsə indi bizim efirə baxır, biz bunu çox sevinərik və əminəm ki, kifayət qədər çox gənc indi bu efirə baxır. 465-84-19. Yəni, bu nömrə ilə əlaqə yarada bilərlər, Gənclər və İdman Nazirliyi ilə əlaqə yarada bilərlər ki, ola bilər əlavə suallar olsun, ola bilər kimsə təlimçi kimi qoşulmaq istəyir ki, məsələn, mən çox yaxşı təlimçiyəm, kifayət qədər bu sahədə təcrübəm var və mən də kənd gəncləri ilə görüşüb onlara təlimlər keçmək istəyirəm. Yəni, artıq bu birinci mərhələni seçim olandan sonra, onlarla təlimlər keçiriləndən sonra, aha, məsələn, gənc, bax, sən bu layihəni necə həyata keçirəcəksən? O layihənin yazılması, o layihənin reallaşdırılması gənclə bir-bir işlənilib hazırlanacaq. Və bir növ çox potensiallı bir gənc yavaş-yavaş yetişəcək. Əslində, çox sevindirici aldı Səmaya xanım ki, doğrudan da bu layihəni həyata keçirilənindən sonra məhz rayonlardan, kəndlərdən bilmədiyimiz istedadlar belə çıxa bilər və bizim üçün çox yararlı ola bilərlər cəmiyyətimiz üçün də. Və çox maraqlıdır ki, sizin gözləntiləriniz nədir baxımdan? Mən bu layihədən bir mətbuat kətibi olaraq çox şey gözləyirəm. Çünki mən əminəm ki, bəlkə də artıq mən tutalım, televizorda baxan və yaxud da televizorda hansısa böyük layihələrə baxan, görəsən, mən də bu layihədə ha vaxtsa iştirak edə bilərəmmi və yaxud da kaş ki deyən gənc artıq kaşkini geridə qoyub bunu realizə edə biləcək və mən əminəm ki, çox gənclər qoşulacaq və ikinci mərhələdə bizim üçün artıq gəncin məşğulluğunun təmin olunmasıdır. Çünki gənc artıq layihəni yazmağı bacarandan sonra səhər o fərdi şəkildə, tək şəkildə böyük bir layihə işləyəcək. Artıq bu iş görəcək, iş adamına çevriləcək və üçüncü bizim üçün önəmli məqamlardan biri Avropada belə bir təşkilat var, kənd gənclərinin təşkilatıdır və biz istəyirik ki, artıq həmin o gənclər
yavaş-yavaş beynəlxalq müstəviyyə çıxsınlar, beynəlxalq layihələrə qoşulsunlar ki, düşünürəm ki, bu pilot layihə çox uğurlu olacaq və 3 ay ərzində maraqlı işlər görüləcək və inşallah bəlkə də 2020-ci ildə, 2020-ci ildən də ola bilər tez olsun, çünki proqrama əsasən 2020-ci ildədir, bu layihə yenidən start veriləcək. Artıq dekabrın 1-dən işlər başlanacaq, dekabrın lakin siz artıq başlamısınızmı, yoxsa 1-dən etibarən başlanılacaq? Rəsmən artıq start verilir. Amma siz hələ bizə demədiniz ki, hansı bölgələrdən və yaxud hansı kəndlərdən başlayacaqsınız? Əslində, belə demək olarsa, həmin gənclərə də bir çağırış olsun, həmin o bölgənin və yaxud kəndinin ki, gənclərinə ki, bilsinlər, hazırlıqlı olsunlar. Həmin o regionların, indi mən təbii ki, sizə tam siyahını deyə bilməyəcəm. Təxmin olaraq, ən aktiv regionlar, mən qeyd elədim ki, 30 kənd seçiləcək və elə bizim ilkin mərhələdə icra bizim yerli idarələr artıq gənclərə bu barədə elanlar verəcək və eyni zamanda təbii ki, icra hakimiyyətləri də elanı artıq dekabr ayının birindən elan verəcəklər ki, belə bir layihəyə start verilir. Və həmin qurumlara yaxınlaşaraq. Həmin rayonlardakı gənclər və idman idarələrinə yaxınlaşa bilərlər, icra strukturlarına yaxınlaşa bilərlər və qeyd elədiyim kimi Gənclər və İdman Nazirliyinin də 465-84-19 nömrəli telefonu ilə əlaqə yaradıb, istədikləri sualı verə bilərlər və qeyd elədiyim kimi, ola bilər ki, hansısa gənc çox aktivdir, bacarığı var, potensialı var və kifayət qədər böyük təcrübəsi var, təlimçi kimi də bu layihələrə qoşula bilər. Mən düşünürəm ki, gənclər bax, bu əlverişli fürsətdən istifadə edəcəklər, hal-hazırda biz izləyən gənclərdə. Bəli, onlara da səslənirik ki, mütləq aktiv olsunlar, əgər özlərini nümayiş etdirmək istəyirlərsə, bu da meydan, necə deyərlər, bu meydan, bu da şeytan və özlərini göstərsinlər. Çox gözəl və son olaraq bütün bir daha nömrəmizi xatırlatdıq, mən bildiyim qədər artıq onlara məlumat da verdik istədiyimiz qədər. Biz isə sizinlə çox təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Belə gözəl ki, aktiv şəkildə əslində bu press release bir gün bundan öncə mətbuata ötürüldü və o dəqiqə sizdən gələn ilk reaksiyaya görə və dəvətə görə mən xüsusi təşəkkür edirik ki, həm belə gözəl ideyalarla hər dəfə bizim efirimizə gəlirsiniz. Belə gözəl həm istər gənclərin maraqlarına cavab verən fikirlər ortaya, layihələr ortaya çıxarırsınız. Bir daha təşəkkür edirəm. Bir daha təşəkkürümüzü bildiririk və tamaşaçılar onu qeyd edir ki, yerli kənd gənclərinin inkişafına dəstək layihəsi ilə bağlı studiyamızın qonağı Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova idi. Bir daha təşəkkürümüzü bildiririk. Bəli, biz bir həftənin sonuna gəldik və bu həftədə inadıram ki, sizlər üçün çox məhsullar və bir-birinə maraqlı materialları sizlərə təqdim etdik. Əlbəttə ki, studiyamızın çox maraqlı qonaqları da oldu və indi ənənəmizə sadiq qalaraq, düzdür, biz sizinlə sağollaşırıq, lakin ənənəmizə sadiq qalaraq isə sağollaşaraq dedik, amma mən Elçinə imkan vermədim, sağollaşdım. Elçin, sən də Mən də təşəkkürümü bildirəm ilk olaraq Günay sənə və əziz tamaşaçılar, bizi izlədiyiniz üçün sizə təşəkkürümüzü bildirir və düşünürəm ki, bu həftə, bu gündə sizin üçün maraqlı oldu və yeni iş həftəsində görüşmək ümidilə sizə sağollaşırıq. Xoş həftə sonarsıdır. Növbəti rubrikamız olacaq. Və ənənəvi rubrikamız hansı ki, hara gedək rubrikası indi efirə gələcək və bu dəfə çox maraqlı bir məkanda İsmayıllıda olub Söhbət əməkdaşımız. Bəli, qarşılaşıb və həmin o mənzərəni indi sizlərlə də paylaşacaq. Biz sizinlə sağollaşırıq, bir daha qonağımıza da təşəkkür edib sağollaşırıq. Sağ olun, salamat qalın. Yeni həftədə yenidən görüşmək ümidi ilə. Şaxtalı saat isə çox erkəndir. Bu isə qətiyyən bizə mane ola bilməz. Hara gediriksə gedək, məqsədimiz sizə maraqlı və informativ məzmun təqdim etməkdir. Bunun üçün də ATV Səhərin Hara Gedək və Milli Mən komandası bu dəfə İsmayıllıya yola düşdü. Sabahınız xeyir, Hara Gedək sualına cavab tapmaq üçün ekran qarşısında əyləşənlər. Sizi payız günündə, amma qarlı qış havası ilə salamlayıram. Bu dəfə sizi Bakıya deyil, paytaxtdan 173 km uzaqlıqda olan, tarixi eramızdan əvvəl 4-cü əsrə gedib çıxan və hal-hazırda bəmbəyaz qara bürünən İsmayıllıya dəvət edirəm.
İsmailliyə olan səyahətimiz Qalacıq kəndi ilə başlayır. Kənd rayon mərkəzindən 30 kilometr uzaqlıqdadır və rayonun sonuncu yaşayış məskənidir. Orada gördüyünüz o ağaçsa itburnu ağacıdır. Həmin o itburnu ki, 1908-ci ildə çəkilmiş Ögey ana filmindəki İsmail bacısı Cəmilə üçün məhz o ağacdan itburnu çiçəyi dərməyə gəlir. Başqa önəmli bir məqam isə gördüyünüz bu yol əvvəllər olmayıb. Filmdə yolun partladılması səhnəsini kənd cəmaatı demək olar ki, reallığa çeviriblər və onlar istəyiblər ki, Qalacıq kəndinə daha bir qısa yol çəkilsin. Buna görə kənd cəmaatı bu dağı partladı və buradan kəndə daha bir qısa yol çəkirlər. İsmail! Səfərimiz davam edir. Hazırda İsmaillıların təbirincə desək Xənəyə, yəni Xanəgah kəndindəyik. Kəndin kənarından isə Ax-Ox çayı axır. Türk dillərindən Ax-Ox, yəni ox kimi axan çay mənasını ifadə edir. Başqa bir versiyaya görə isə çayın adını 19-cu əsrdə Rusiyadan Azərbaycana sürgün edilmiş malakanlar qoyub. Belə ki, onlar bu ağacların meyvələrindən yeyərək, üstündən də buz kimi Ax-Ox çayının suyunu içərək mədə-bağırsaq sistemlərini korlayıb Ax-Ox hala düşürlər. Elə o gündən bu günə çayın adı da Ax-Ox qalır. Xanəgah kəndinin adı burada mövcud olmuş ibadətgahın adı ilə bağlıdır. Ümumiyyətlə deyilənə görə ki, kəndin ilk sakinləri Qubanın Xanəgah kəndindən köçüb gəlmiş tayfadan 5 nəfər olub ki, onlar da burada Xanəgah qalasını inşa ediblər. İsmailda bir çox qalalar var, elə onlardan biri də bu kənddə yerləşən Qız qalasıdır. Düzdür, bugün hava şəraiti əlaqədar olaraq biz o qalaya çıxa bilməyəcəyik, amma deyilənə görə həmin o qalanın qonşu Talıstan kəndində yerləşən Cavanşir qalasına yeraltı yol da var və qala İsmailı qalalarının ən böyük qalalarından biridir. Çay üzərində salınan asma körpü. Yəqin ki, çoxlarınız bu körpüdə olmuşsunuz. Körpü Zərnava kəndini İsmaili rayonu ilə birləşdirən yeganə yoldur. Düzdür, başqa maşın yolu da var, amma qış vaxtı təəssüflər olsun ki, həmin o yolu sel yuyur və kəndə giriş-gəliş ancaq bu körpüdən olur. Körpünün uzunluğu 80 metrdir və etiraf edirəm ki, biraz da qorxuludur. Onu da qeyd edeyim ki, körpü bir neçə dəfə külək nəticəsində aşıb və bu indi hazırda üzərində olduğum körpü 3-4 ildir ki, salınıb. Mən uşaq vaxtı bu körpüdə olmuşdum, amma heç cürə qorxularıma qalib gəlib körpünü axıra qədər keçə bilməmişdim. Bugün isə o gündür. Qorxularıma qalib gəlib körpünü axıra qədər gedəcəm. İsmailliyə gəlib Lahıcı gəlməmək günah olardı. Ona görə də baxmayaraq ki, hava çox soyuq və yollar buz bağlıb, amma biz bura qədər gəldik. Lahıc haqqında ilk məlumat 7-ci əsrə qədər gedib çıxır. Ümumiyyətlə, Lahıc 18-19-cu əsrlərdə miskəlik və silah istehsalı mərkəzlərindən olub. Lahıc sənətkarlarının yaratdıqları maddi mədəniyyət nümunələri indi də dünyanın bir çox muzeylərini bəzəməkdədir. Bu küçənin isə belə boş olduğuna fikir verməyin. Yayda bu küçə turistlərlə dolu olur. İndi hava soyuq olduğuna görə burada bizdən başqa heç kim yoxdur. Mən sizi heç işinizdən ayırmaq istəməzdim. Siz neçə ildir bu işdən məşğulsuz? Uşaqlıqdan atamızın, əmlərimizin yanında yəni bu sənəti öyrənmişik. İstədim də, istəmədim də. Öyrəşirdim bu sənətin səsinə, nə bilim, ahənginə, qoxusuna, 50-dən çoxdur məşğul olur. 4 qardaşıq, yəni üçümüz burada bu sənətlə məşğul oluruq.
Yəni məndən iki qardaşım da var ki, onlar da bacarırlar, da yaxşı naxışlar vururlar, yaxşı naxışlayırlar. Oğlum da bacarır, artıq nəvələrim də var, nəvələrimi də öyrədəcəyəm, yaşasam, ömür versə Allah. Dəlik bizdən bu qədər. Təbii ki, İsmailın gözəlliyini bir neçə dəqiqə sığışdırıb sizə göstərə bilmərik. Ona görə bu həftə sonu əynivizi qalın geyinib, çantavızı yığıb və şəhərin səs-küyündən uzaqda olmaq üçün, əsl dağ havasını udmaq üçün, bu gözəlliyi görmək üçün İsmailiyə gəlin. Gələn həftə görüşərik. Sağ olun.